Ben sizlə edirəm. Burada xanımlar üçün müxtəlif formada şərflər var. Müxtəlif çeşidlərlə. Qiymətlər nə qədərdir? 15 manat, 10 manat, 20 manat. Cürbəcür qiymətlər var. Burada qoyacağım WhatsApp nömrəsinə, yəni istədiyiniz məhsulun screenshot eləyib, nədir o? Lap şəklini çəkib ata bilərsiniz WhatsApp-a. Cürbəcür çeşidlərdədir. Bizə buranı götürmək. Müxtəlif formada, gözəl formada qalmışsın. Müxtəlif... Kətan gedir, nə gedir material bunun? Kaşmir. Hə, kaşmir. Hə, kaşmir bahalıdır, neçədir? 15 manatdır. Hə, bu 25 manatdır bu da. 15. 15 manatdır, bu neçədir? 15. 15 manatdır bu da. Müxtəlif formada. Xanımların zövqlərində öpürüm. 15 manatdır bunlar hamısı. Hə, 15 manatdır bunlar hamısı. İstədiyimiz... Bu neçə? Hə, bunlar da. Bunlar neçə edilməli? 10 manat. Hə, 10 manat bunlar. Bir-birindən gözəl çeşidlər, formada zövqdə. Burada şərflər var. Yəni. İstəyə bizə zövq, zövq. Mağaza nömrəsi neçədir? 73. Kərvan 2-ci mərtəbəsi. Kərvan Ticaret Mərkəzi 2-ci mərtəbəsi. Kərvan 70. Kərvan Mall Ticaret Mərkəzi 3-cü mərtəbə. 2-ci mərtəbə 72 nömrəli mağaza. Bunların qiymətlərini verə bilsən? 60 manat, 40 manat, 50 manat. 60 manat bunlardır, 50 manat bunlardır. Arxasındakilər də eyni maldır, qiymətdir. Cürbəcür çeşiddə burada paltarlar var. Bir növrünü çəkib, göstərim. Bunlar eyni maldır, eyni məhsuldur. Qiymət yazılmıyor, biz bunun üstündə. Heç bilmir qiymət yazılmıyor. Ələyi saxlamayın, çıxar. Bana çıxar. Yuxarını çıxar, neçə edir bu? Gəlin şərtləri, nişan üçün. Nişan üçün. Gəlin, Allah xoşbəxt eləsin. Neçə edir? 6 manatdan başlayır, 45 manat kimi. Hə, 6 manatdan başlayır, 45 manat kimi. Belə görsə, gəlin... Gəlin şərtləri var burada. Gəlin adı var ya, bunun həmişə, gəlin paltarının üstündən dağları. İndi qiymət damısı, o formada sənin deyil. 6 manatdan başlayır, ən ucuz 6 manatda, ən bahası da 45 manat. 12 manata, 15 manata qiymət fərq edir də. Müxtəlif formada və zövqələrə uyğun, burada... Ben dur, yavaş olacağım. Yavaş mı? Ben de aşağı zaten. Rekketin rahat elimi. Bunlar da şey, şerftir. Şerftir. Ha, hanımlar için şerfler. Bu ne içeri? 15'e, 10'a, 8'e. 15'e, 10 mata. 6'ya. 6 mata geçen zövdü. Birbirinden güzel çeşitler var burada. Aziz izleyiciler. Ulan markası, material nədir bu materialı bunlar? Material atlasdan var, çatandan var, şifondan var. Nədir bu material? Çatan. Neçədir? Çatan, çatan. Neçədir? Qiymətli nəz verə bilirsən, hə? 20-yə, 25-ə. İstəyirlər uyğun. Cürbəcür bir-birindən gözəl formada qalmışsın. Sözsüz cibimizə uyğun. Münasib qiymətləri də var, münasib yer də var indi məhsul. Neçədir? Material nədir kətən? Atlas. Atlas. Neçədir? 10 manat. Hə, 10 manat.
buton vardı. Bir-birinden gözəl formada adamsın. Geçen formada burada hamısı bağlanır, bitirilir. Növbəni çeşit. Bu aradakılar hamısını çanırız. Geçen formada da. Neçə qiyməti? Qiymət neçədir? 15 manat. Hə, bunlar aralarda 15 manat, 10 manat, 20 manat. 10 manat, hə. Sürpəcür qiymətlər hə burada. Sadəsindən də amma material qəşəngdir. Paltarın qiymətini bilirsiniz? Qiymət, paltarın qiyməti. Əsbər. Orada hər qiymət olan var. Neçədir bu? 35 lira. Cübbəcə, zövqlərə uyğun paltarlar. Neçədir bunlar? 80 manat. Material çox qalın. Çox qalın material. Bunlar hansı ölkənin istehsalı paltarlar? Çox, çox qalın keyfiyyət məhsulu. Bax, Made in Turkey yazıb var. Mən sübut günü göstərdim. Bax, zarf firmasıdır. Ensar. Ensar, triko, əhli, razmədi. Məhsulun qiyməti yazılmıyor, hepsində kod yazdı. 50 manat, 60 manat, 40 manat. Cürbəcür qiymətlərədir. Made in Turkey. Ensar. Trik. İstanbul, bu da nömrəsidir. Bu da kulub. Bu neçə yədən? 40 manat. Material nədir bunun? Nədir onun adı? Qara? Şal, çinləxmaz. Hə, çinləxmaz. Onun yanındakı qara böyük neçədir? Elə o şallar hamısı, orada ən baxalları da 35 ay, 40 ay, 35 ay, 50 ay. Ana, vay, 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 vay,